Dedim uşaqlar, bu günləri sizlə bərabər itimi göstərirəm. Gördüyünüz kimi ağ itdir. İtimi təqdim edirəm. Görürsünüz. Gözüm belə yan orada. Gözüm belə şaşdı. Baxın, normal belə itdir. Gördüyünüz kimi. Deyir indi oynar gəzməyə. Boş deyil. Özü belə tək gedə bilir. Getdi, nə oldu? Tuşlarını qıxmaq lazım. Şimdi uşaqlar belə tərtəmiz ola bilməz. Dinləyin niyə? Çünki hər çiməndə gedir özünü batırır. Ya palçıqa girir, hələ oralara gəzir. Gedək sizə qara iti də sizə göstərim. Yekə qara itimiz də var. Dur, dur, gəl, dur. Dur, dur, tənbəl olma. Belə normal qaç. O itin yanına getməsin. Cumar it. Neysə də. Uşaqlar, belə video fasonu çox qəşəngdir. Sevirəm bu iti. Göz ağ rəngdədir. Ağ rəngdə. Nə mə bax, bir də mə bax, mə bax, mə. Ay, yanına tikan batdı. Uşaqlar, like atın, abunə olun. Bu it var ha, bu iti biz neyəcəyik? Aparacam. Hanı bu it? Aparacam bu iti gəzdirməyə. Bayırda bildiyiniz. İndi bayıra məhəlləyə çıxarda bilmərəm. Ya da çıxartdım bəlkə. Hələlik belə oynamaqla oynayaq belə. O şəmşirim o dırnaqları tutublar yersə. Uş. Dur elə. Ay, eləmə. Mən o vaxtı bir şeyim var idi, balaca vaxtım idi. Gətirmişdim dırnaqlarını, bığlarını kəsmişdim. İndi bax, üzrəsən, tualetə gedə bilmirdi, yemək yeyə bilmirdi, iynəyə bilmirdi. Mən də götürdüm yeməyi ağzına basırdı. Zülmlə böyüdü o pişik. Ucu bal ana olacaq. Qız uşağı, qız uşağı onun üçün. Gördü uşaqlar. Uşaq, bununla indi gedək gəzək bir damcı. Səbir, sağlam ol. Getdi özü. Yəni deyim, bura bizim bağımızdır. Hər yerdə. Duraq gedək. Oralarda oynasın, bizə gedək. Təzə iti göstərim. Təzə it deyil, bu köhnə itdir. Sən, bu çox nadinçdir. Mənə cummuşdu bir dəfə. Bağımızdır bura uşaqlar. Şimdi bağımızı göstərdim həm də. Gedək də baxaq. Nanə də var, əkmişik burada. Nanə. Pomidor xiyar o tərəfdə əkmişik. Hə. Oturarıq buralarda dincələrik. Uşaqlar, indi bunu aparaq. Bağı gəzirdik, yəni. Bağımız maşallah maşallah yekədir. Gedək indi. Bunun zənciri də var idi. Gəl, gəl. Gedək indi uşaqlar, birinci hardan başlayaq? Birinci gedək. Bir dənə yekə hinimiz var ki bizim. Oy. Gəl görəsən. Toyuqlarımız çoxdur. De sırayla hin. Gördünüz. Gəl. Gəl. Eləməsən, getməyəcəksən. Eləməkdən ucu ağzım yoruldu. O vaxtı bura necə dərin idi. Quyu idi bura. Bunları da axşam yandıracaq deyirsən. Amma bəlkə çəkdim. Getdik. Yorulub uşaqlar. Bunu dənizdə çimdirmişik. Gözüm, atım ora. Get gətir. Mənim qara itim YouTube kanalında var. Shortslarda da. Qara itim onu gətirirdi. Yəni uşaqlar, aparaq indi bunu məhəllədə gəzdirək. Amma məhəllədə gəzəndə uzaq yerlərə getməyəcək. Məhəllədə bəlkə uşaqlar da gördük ki. Kölgəmdə mən göstər eləyirəm, baxın. Hə, uşaqlar. İndi aparaq bunu gəzdirək. Bu indi zəncirini tapmaq var da. Getdi. Hə, suyunu içsin gedək. İçməmisən, su içməmisən da. Uşaqlar, burada da həmin, baxın, bu yerdə. Bu yerdə də quş var, rəhmətə gedən quş var burada. Gül də qoymuşum bura, gül də solub. Gəl uşaqlar. Burada rəhmətə gedən quş var. Doğru, baxın görüm quş var yerindədir. Uşaqlar, Allaha and olsun deyirəm. Burada bastırmışdım ha. Vallah deyirəm, qazım yox idi. Bu həmin oran qazım. Allah haqqı, güllə yox idi. Gördü, solmuşdu güllə. Haraya çıxdı bu? Uşaqlar, iti itirdim mən. Hardadır it? İtirdim ha. Son dəfə hara getdi o? Son dəfə o tərəflərə getdi. Yoxdur ki. Gedib baxaq. Oo, vallah. Hanı bu? Gedib baxaq damcı. Axtaraq. Qorxutdun hə məni. Hara getmişdin sən? Gedək indi bunu zəncirini taxaq, çıxardaq bayıra. Hə, çıxdı bayıra. Uşaqlar, bayıra çıxmır. Uşaqlar, bayıra çıxmaq istəmədi. Həmçinin çıxartmıram bayıra. Uşaqlar, növbəti videoda görüşərik.